Bugün Azərbaycanda əl üstə gəzməyə layiq olan çoxsaylı müəllimlərimiz var. Ancaq biz onlara nə veririk, vadim müəllim? Alı müəllim, nə veririk? 200 manat pul veririk. 200 manata kim gəlir, kim uşağını alır? Biz gedib hazırlayarıq, əlbəttə hazırlayarıq. Sən o müəllimə gəl, 2000 manat pul ver, gör sənin uşağın repetitorun yanına gelir ya, getmir. Vermeyecek az. Üzür istəyirəm bu sözümə görə. Normal ağlı başında olan adam gedir 200 manata əsəblərini körüyor mu? Şəxsən adamlar tanıyıram ki, çox yüksək qabiliyyətli adamlardır. Mənim onlara bugün də böyük hörmətim var. İşlədiyi yerdən rəsmi ərdə yazıb çıxıb, 3 otaqlı evinin 2 otağına partaları düzüb, 20 dənə uşaq hazırlayır, ayda da bir 20.000 manat zəhmətindən pul qazanır. Bazar iqtisadiyyatıdır. Pulun varsa yaşayırsan, olmasa neyinməzsən?